Karabağ, Dilbaz, Ruston, İngiliz, Argentina, Fransız, Holland və digər at cinsləri. Bu atların iştirakı ilə Dövlət Sərhəd Xidmətinin Sərhədçi Açılıq Mərkəzinin süvarilər qrupu, Çövkən, Konkur, Polo komandaları, Böyük Britaniya, İsveçrə, Avstriya, Türkiyə və digər ölkələrdə keçirilmiş beynəlxalq yarışlarda ölkəmizi yüksək səviyyədə təmsil edərək uğurlara imza atıblar. Hazırda fərqli cinslər daxil olmaqla mərkəzin bazasında 170 baş at saxlanılır. 2007-ci ildə yaradılan mərkəzin fəaliyyətinin 15-ci il dönümü qeyd edilib. Bu münasibətlə mərkəzdə tədbir keçirilib. Tədbirdə Dövlət Sərhəd Xidmətinin rəisi General-Polkovnik Elçin Quliyev, Gənclər və İdman Naziri Fərid Qayıbov, digər qonaqlar və qurumun şəxsiyyəti iştirak ediblər. Mərasim iştirakçıları öncə hərbi hissənin ərazisində yaradılan şəraitlə tanış olub, mərkəzin xidməti fəaliyyəti ilə bağlı foto sərgiyə baxış keçiriblər. Sonra süvarilər qrupu Qarabağ və Dilbaz atları üzərində qapalı manejdə xüsusi proqram nümayiş etdirib. Açıq manejdə isə konkur komandası nümunəvi çıxışlar edir. Tədbir iştirakçıları polo və çövkən komandaların oyunlarını da izləyiblər. Bu idman növü elə Elçin müəllimlə incə biz elə onu müzakirə edirdik. Yəni belə sonuncu dünya kubokunda bizim ilk qızıl medal qazanmağımız təbii ki bu artıq bir faktardır bu nailiyyətlər və təbii ki biz eyni zamanda da istərdik ki Olimpiya oyunlarında bizim iştirakımız olsun. Elçin müəllimlə onu da müzakirə edirdik hal-hazırda. Planlaşdırırıq, planımız olmalıdır. İndi bərabər çalışacağıq ki yəni məqsədlərimiz var, o məqsədləri doğru, düzgün iş aparaq ki, o məqsədlərə inşallah nail olaq. Açılıq mərkəzində beynəlxalq standartlara cavab verən ən müasir infrastruktur yaradılıb. 15 baş atla fəaliyyətə başlayan mərkəzdə ötən müddət ərzində 380 baş at yetişdirilərək dövlət sərhədinin mühafizəsinə təqdim olunub. Mərkəz bu ildə fəaliyyətə uğurla başlayıb. İsveçrənin Sankt Moritz şəhərində keçirilən qarüstü polo üzrə 37-ci dünya çempionatı yarışında bizim də mərkəzimizin idmançıların təmsil olunduğu Azərbaycan polo komandası tarixdə ilk dəfə olaraq qarüstü polo üzrə dünya kubokunun sahibi olmuşdur. 2015-ci ildə Azərbaycanda keçirilmiş arena üzrə polo Avropa çempionatının qalibi olduq. Bundan əlavə olaraq da həm də mən sərhədçi Çövkən komandasında kapitanam, həm də millidə və Azərbaycanda 12 çempionat qazanmışam sərhədsiz Çövkən komandasının adı ilə. Ən böyük arzumuz olan biz Qarabağ atlarının Qarabağda belə çıxış elədik, gözəl Şuşamızda çıxış elədik, bayrağımızı dalğalandırdıq. Bu qürur, bu sözlər ümumiyyətlə o anları yaşamaq, o qürur verici anları yaşadıq biz. Fəxr edirik ki, üçrəngi bayrağımızı məhz Qarabağ atlarına dalğalandırırıq. Sonda mərkəzin fərqlənən əməkdaşları mükafatlandırılır.